İlk növbədə münsiflər həyətinə təşəkkür etmək istəyirəm. Burada bütün iştirakçılar güclüdür və həmçinin solo ifaçıları da. Amma mən çox güclü bir nömrə hazırlamışam və yarı finala demək olar ki, tam hazıram. Və münsiflər mənə ehtimad göstərdiyinə görə təşəkkür edirəm və elə hesab edirəm ki, finala çıxa biləcəm. Che si incendiano, tuoi ripoli come polio cadono, sogni fatti d'aria che svaniscono, fili della terra e fili tuoi, che sai che Təbrik edirik. Əli Hüseyin, təbrik edirik səni. Çox gözəl ifa elədin. Təbii ki, daha yaxşı jüri bilə bildirər fikirlərini. Mən sizi keçən dəfə vali oldum sizin ifanıza doğrudan və düşünürəm ki, siz ifaçıların əksəriyyətindən daha düşünən bir insansınız. Fikirləşirəm ki, bugün ya mahnı seçimi düz deyildi, ya sizin münasibətiniz düz deyildi, ya ümumiyyətlə bu mahnı sizə belə deyim, öyrədən adam düzgün başa düşmədi, hara gedirsiniz siz. Hərbi orkestrın hansısa bir çıxışına oxşuyurdu bu, hərbiçilər qarşısında olur ya belə müəyyən bir o Aleksandr Safinanın o incəliyi və deyə mahnının incəliyini duymadım. Şəxsən mən fikirləşirəm ki, yarım finalda bu çox böyük bir nöqsandır. Mənim fikrimcə inciməyəsiniz. Sağ olun. Aygün Təşəkkürlər, çox sağ olun.
Bu mahnıyla siz parlamadınız. Bu mahnıyla siz cazibədar görünmədiniz səhnədə, cəlb edici olmadınız. O yüzden mahnı seçimi təbii ki problem mahnı seçimidir. Vokal imkanlarınız. İfasıdı və ola bizim münasibətidir mahnıya. Siz bəyəndiniz mi dostlar yoksa yok? Olabilsin biz səhvi. Olabilsin biz səhvi. Herhalde orada var axı, şans var axı telefon SMS-lərin bir şansı var. Təbii, sözsüz. Baxın, tamaşaçılarla bizim rəyimiz üst-üstə düşmür. Ola bilər ki, təbii ki, tamaşaçılar sizə səs verib və sizi yarım finala gətirib çıxarsınlar. Mən bilirsiniz nə fikirləşirəm, Malik? Mən fikirləşirəm ki, ola bilsin oradan bura səslənmə pistir. Buradan ora səslənmə daha yaxşıdır. Onda keçir, solu götürür. Oradan ora yaxşıdır. Mən... Bəlkə biz orada oturaq o zaman. Bəlkə də biz siz orada tamaşaçılarla bərabər oturaq, ha? Yara yanınıza. Təşəkkür edirəm. Sizin, qardaş, olar mən də bir söz. Malik bəy, buyurun. Sizin bugünkü ifanız və sizin bugünkü zahiri görüşünüz sanki siz yarım finala yox, siz bu verilişin castingində gəlmişsiniz. Bəli. Yəni siz belə bənzəyirsiniz bu günləri. Ona görə yarım final üçün mənim üçün çox zəifdir. Həm ifa, həm zahiri görünüş. Belə. Təşəkkürlər, çox sağ olun. Sağ olun. Dəyərli jürinin fikrini aldıq və buyur. Təbii ki, mən bizi izləyən tamaşaçılara səslənirəm. Murad müəllimin sözündə həqiqət var. Münsiflər heyəti burada qərar verir, amma sizin də təbii ki, səs vermək hüququnuz var. Özünü tanıt.com saytına daxil olaraq siz Əli Hüseynə səs verə bilərsiniz. Uğurlar Əli Hüseyn, yola salam. Çox sağ ol Əli Hüseyn.